Ermənistanda yenə ara qarışıb. Konkret az xəbər verir ki, bu gün Ermənistanda müstəqillik günü münasibəti ilə Nikol Paşinyanın Yerablu hərbi panteonuna gəlişi gözlənilirdi. Paşinyanın gəlməsinin qarşısını almaq üçün panteona öləm əskərin valideynləri gəlməyə başlayıb. Valideynlər: "Biz istəmirik ki, o bizim uşaqlarımızın məzarını ləkələsin. Nikol xayındır" deyə quşqırıblar. Öləm hərbiçilərin valideynləri Yerablular da hakimiyyət orqanlarına qoyduğu bütün çəlləncələri əzib ötürdülər. Onlar Dövlət Dumasının deputatlarının da Yerablura gətirdiyi əkliləri sındırıblar. Yerablur panteonunda keçirilən etiraz aksiyasının iştirakçılarından 37 nəfər hərbiçi valideyni saxlanılıb. Bu barədə Ermənistan polisi məlumat yayıb.